Konstitusiyaya göre növbədən kənar prezident seçkilərinin keçirilməsi prezidentin əlahiyyətdə hüququdur, yəni onun səlahiyyətindədir və əslində biz müxalifət partiyası olaraq bu detalları bilməyə bilərik. Yəni biz şəxsən mənim üçün o qədər də aydın deyil məsələ. İndi hər halda özləri iqtidar və iqtidar düşərgəsi və yaxud da komandası belə hesablayıblar. Bu və digər ola bilsin, məsəl üçün Elman müəllim dediyi kimi yeni platforma və yaxud da yeni nələrsə var. Yəni belə deyək, ona görə elan ediblər. Çünki heç bir nüans yox idi, gözlənti yox idi. Məsələn, cəmiyyətdə biz çox müzakirə edirik. Referendum növbədən kənar referendumun keçirilməsi, parlament seçkiləri. Amma prezident seçkilərinin keçirilməsi gözlənilmirdi. Hər halda bilirsiniz, bu ani qərarlar həm də ola bilsin mümkün belə deyək də siyasi mümkün siyasi oyunların və ya təxribatların qarşısının alınması üçün də alına bilər. Yenə deyirəm, bu biz dəqiq bir məlumat olmadığı üçün ehtimalları deyə bilər. Dəqiq məlumatı bu qərarı verən insanlar daha dəqiq bilir. Amma hər halda, məsəl üçün, texniki baxımdan baxın, bugündən və sabahdan artıq proses başlayır, seçki prosesi. Yəni siz xatırlayırsınız da, əvvəllər, məsələn, prezidentliyə namizəd, vahid namizəd ətrafında müxalifət birləşirdi və yaxud da indi son günlər, məsəl üçün, qərb dünyasının Azərbaycana qərəzi, onların Azərbaycana ola bilsin ki, bu və digər formada təsir etmək fikirləri ola bilər, ola bilsin bunların qarşısının alınması zaman zaman olub da bu, məsəl üçün, Ukraynada da, Gürcüstan, Azərbaycanda da cəhdlər olub bundan bağlı. Amma belə anidən qərarlar artıq o bütün hesablanmış təqvim, dırnaq arası təqvim planlarını alt-üst edir. Bəlkə də buna görə verilib. Amma hər halda biz müxalifət partiyası olaraq bizim işimiz bu seçkilərdə indi iştirak edək, etməyək, kimdən eləyək, necə eləyək. Yəni, bu daha çox bizi bu dəqiqə maraqlandırır. Daha çox nəinki, məsəl üçün, nədən doğdu bu səbəb? Yəni, bu inşallah yəqin yaxın saatlarda bundan bağlı həm iqtidar, həm indiktar partiyasında hər halda açıqlamalar olacaq, daha dəqiq biləcək. Amma indi hələlik hərənin öz ehtimalı var, belə ehtimal olaqda qalır.